Bir dəfə görməmişəm ki, İlham Əliyev kimsə hansısa mətbuatı məhkəməyə versin. Hansısa mətbuat orqanı məhkəməyə versin. Bunlar da deyir ki, biz prezidentin siyasi kursunu dəstəkləyirik, onun yolunun davamçılarıyıq. Bəlkə bunlar başqa bir prezidenti deyir. Məsələn, üçün Afrikanların prezidentinin davamçısıdırlar. Bəlkə belədir, Şimali Koreyanın prezidentinin davamçısıdırlar. Bir orada adını yazsınlar bir dəfə ki, hansı prezident. Kanalımıza müraciət edən sözçü AS saytının rəhbəri, eyni zamanda Qarabağ qaziləri və şəhid ailələrinə dəstək ictimai birliyinin sədri Elşən Əlisoy bildirir ki, o Azad Söz İnternet televiziyasının yayımladığı Azərbaycan Dövlət Neft Şirkətinin vitse prezidenti Mikail İsmailovun əmlakları haqqında olan araşdırma reportajı öz şəxsi Facebook səhifəsində paylaşıb. Xəbər başlığı və reportaja uyğun olaraq məsələ ilə bağlı öz şəxsi fikrini də qeyd edib. Məhz bundan sonra Mikail İsmailov Elşən Əlisoyu Cinayət Məcəlləsinin 147.1-ci, yəni böhtan və 148-ci, yəni cinayət törətməsinə şübhə yarandıqda şəxsin tutulması maddələrini irəli sürərək məhkəməyə verib. Vətəndaş iddia edir ki, bundan sonra Mikail İsmailovun göstərişi ilə Axsu Oyan Facebook qrupu yaradılıb və orada Elşən Əlisoya qarşı təhqir edici və alçaldıcı ifadələr işlədilib. O həmçinin bildirir ki, özünə aid olmayan və əməkdaşlıq etmədiyi hər hansı bir internet televiziyası və ya xəbər saytında verilən informasiya ilə bağlı məsuliyyət daşımır və buna görə ittiham edilə bilməz. Sözü gedən televiziyanın heç bir töhmət altında olmadığını nəzərə alaraq bu cinayət işi və məhkəmə proseslərinin birbaşa şəxsinə yönəlik fəaliyyət olduğunu iddia edir. Təfərrüatlar video reportajda. Demək, azadsöz.com saytında Sokanın vitse prezidenti Mikail İsmailovun əldə etdiyi var dövlətin bir hissəsi barədə siyahı yayılmışdır və orada müxtəlif məsələlər qeyd olunmuşdur, onun əmlakı ilə bağlı, əldə etdiyi əmlak ilə bağlı. Mən də həmin mənə məxsus olmayan azadsöz saytının həmin linkini öz səhifəmdə paylamışam və belə bir başlıq yazmışam ki, bu boyda sərvəti bunlar leyinirlər ilahi. Mikail İsmailov Sokarın 12 vitse prezidentin biridir nöqtə qoymuşam və daha önce yazmışam ki, bu vəhşilik və azgözlükdür. Yəni, mətində göstərilənlər doğrudursa, bu vəhşilik və azgözlükdür. Bununla bağlı Mikail İsmailov mənim haqqımda xüsusi tam qaydasında Axsu məhkəməsinə müraciət edib, cinayət işi açılmasını istəyir və ikinci bir mülki iddia da qaldırıb 100 min manat məndən təzminat istəyir. İndi yəqin ki, bunlarda qəpik 100 mindən başlayır. Mən indi 100 min mənim üçün çox böyük məbləğdir. Heç bəlkə də ömrümdə əlim çatmayan bir məbləğdir. Bunlar üçün adi bir məbləğ. Mən bir daha buradan bəyan edirəm ki, həmin azadsöz.com saytının mənə heç bir hüquqi bağlılığı yoxdur. Mən o saytdə çalışmıram, o saytla heç bir əlaqəm yoxdur. Və orada indi adını çəkmək istəmirəm. Qadındırlar. Orada bir-iki nəfər qadının da adı çəkilib ki, həmin sayt yazının içində çəkilib ki, o qadınları Mikail İsmailov saxlayır. Və mənim ittiham qaydasında içində şərtlər bilir ki, o filan qadınlarla mənim şəkilimi Facebook səhifəsində yayıb. Tamamilə yalandır, əsasızdır. Mən heç kimin şəkilini yaymamışam. Mən həmin saytın linkini paylaşmışam. Və o saytın da mənim heç bir adiyyəti yoxdur. Nəzərinizə bir məsələni qeyd edeyim ki, ümumiyyətlə, bizim sözcü az saytında, mənim rəhbəri olduğum sözcü az saytında, hər dəfə Sokarın rəhbərləri haqqında, Sokarın da baş verən yeniliklər barədə, hansısa bir informasiya dərc olmamda, saytımıza kütləvi haker hücumları olur və saytımız demək 3 gün, 5 gün, ay olub ki, həftə ilə saytımızı bərpa etmək mümkün olmuyor. Bu dəfədə mənim özümə qarşı bu hücum başladı. Mən bu ittihamı ümumiyyətlə qəbul eləmirəm. Bu ittiham maddənin ümumiyyətlə özü doğru bir məddədir. Dünyanın heç bir yerində ifadə azadlığına görə, sözə görə insanı məhkəməyə vermirlər. Əgər bir mətbuat orqanı hansısa məmur haqqında, məmurun əldə elədiyi sərvətlər haqqında yazı yazırsa, normal ölkələrdə prokuratura anında hərəkətə keçir və həmin məmur haqqında yazılanları araşdırır ki, görün, həqiqətən də bu məmur korrupsiya ilə məşğuldur, yoxsa məşğuldur. Bizdə isə əksinə, bunu yazan kimi avtomatik həmin yazanı, həmin sözü deyəni verirlər məhkəməyə. Bu ittihamla mən razı deyiləm, bu ittiham ümumiyyətlə mənə aid bir ittiham deyil. 148-ci maddənin biri və 147-nin birin və 148-ci cinayət məcəlləsinin 148-ci maddəsi ilə cinayət işi açdırıblar mənə. Bu mənə onun heç birinin aidiyyəti yoxdur. Yəni mən bu ittihamları qəbul edəmədim. Mən heç kimə təxir eləməmişəm orada, nə kiminsə şəkilini yaymamışam. Ümumiyyətlə mənim o vəhşilik və azgözlükdür. İfadəm mətnə aiddir. Şəxsə aid deyil. Yəni, buradakı mətində göstərilənlər həqiqətsə, vəhşilik və azgözlükdür. Bu vəhşilik sözü o mətin doğrudursa, və
daha gözəl bir sözdür. Yəni yumuşaq bir sözdür. Onun dövlət əmlakını talanmağı deyiləsi sözlər ağır sözlərdir. Bir məsələni də qeyd edeyim ki, Mikail İsmailov haqqında adicə Google-da bir axtarış vursanız, yüzlərlə belə məqalə var. Yüzlərlə onun əmlakı barədə məqalə yer verilib, siyahısı yer verilib. Bunların birinə zamanında münasibət bildirsəydi, məsələ çıxıb desəydi ki, mənim haqqımda falan bir yazı gedib, mən 7000 manat, 7300 manat nə qədərsə maaş alıram, maaşa baxan adamam, modern qrup mənim deyil, ya planlarındakı villalar mənim deyil, 200-dən çox mənzilin siyahısı var, onlar mənim deyil, övladımın deyil, bacım uşaqlarının deyil, bizim ailəmizə məxsus deyil, məsələlər yalandır, bu göstərilən siyahlar yalandır. Bu neç bir bununla bağlı münasibəti olmadığı halda, bu necə mənə deyə bilər ki, bilərəkdən yalan məlumat verir. Mən nə bilim ki, o yalan məlumatdır. Və həmin saati məhkəməyə verməyib, yaqın ki, məhkəməyə versəydi, xəbərim olardı. Bu, konkret olaraq mənə qarşı bir qərəzə görə bunu verib, çünki mən ictimai fəalam, ümumiyyətlə, ictimai fəaliyyətimlə bunu əlaqələndirirəm və sözcə az saatinin fəaliyyətini əlaqələndirirəm. Mən susturmağa çalışdırılırdı. Yəni, bu kiçik bir şeydən sözcə bir mətbuat nümayəndəsi məhkəməyə verilirsə, bu doğru bir şeydir. Baxın, məsələ ilə əlaqədar ölkənin mətbuat şurası var, qeyri hökumət təşkilatı var. Çoxra müraciət olunur. Onlar sizin müdafiəvizə görə hər hansısa bir bəyanat verəcək, yaxud da nəsə bir söz deyilməyib. Və yaxud da bəyanat verilirmi sizin müdafiəvizə görə? Bugün Azərbaycan mətbuatının tanınmış kanallarının bir neçəsi, saytlarının bir neçəsi, ümumiyyətlə mətbuat nümayəndələri mənə yetərincə müdafiə edib bu məsələdə. Mətbuat şurasına gəldikdə, mən bəli, bununla bağlı Əflatun müəllimlə görüşmüşəm, mətbuat şurasının sədri Əflatun müəllimlə görüşmüşəm, fikir mübadiləsi aparmışıq vəziyyətlə bağlı. Əflatun müəllim bununla bağlı mətbuat şurasının münasibəti olacağını bildirdi və mənə dedi ki, yəni biz bununla bağlı bir münasibət bildirəcəyik. Elə bir xəbər çıxmadı, yəni mən müdafiəmi görmədim, bəlkə də hansısa formada eləyib, ancaq mən açıq bir müdafiə görmədim. Növbəti məhkəmə prosesi nə vaxta təyin olundu? Növbəti məhkəmə prosesi ayın 25-də saat 2-də mən bilən təyin olundu. Aqsurayın məhkəməsində olacaq məhkəmə. Bir məsələni də mən qeyd edeyim ki, bu sonda, bu dövlət başçısı dəfələrlə çıxışlarında sokağı tənqid edib. Hətta deyib ki, sokaq dövlətdən maliyyələşir. Halbuki milyardlar sokaqdır, bunu hər kəs bilir. Sokaq tənqid edir və jurnalistlərə mətbuata müraciət olub ki, məmurların korrupsiyası ilə bağlı, öz başınalıqla bağlı mənə məlumat verir. Mən jurnalistlərin dostuyam. İndi laf azad söz saytı olsun, qeyri saytlar olsun. Bu yazıb, sənə məlumat verib, prezidentə məlumat verib. Bundan sonra məhkəməyə verilən kimdir? Jurnalistdir. Məlumatı verən də jurnalistdir, məhkəməyə verilən də jurnalistdir. Yəni, anormal bir vəziyyət yaranır. Bu yaxınlarda, hansısa bir neçə ay öncə, Mikail İsmailovun nəzarətində olan, yəni onun tabiçiliyində olan sokaqların təminat və təhsilat satın almaqdır, mən bilən. İdarəsi buna baxırdı, həmin sahə buna baxırdı. Orada vergi yoxlanması aparıldı və kütləvi çatışmamazlıqlar üzə çıxdı. Bu bütün mətbuatı da getdi. Nə oldu? Bir məhkəmə iş açılmadı. Dövlətin əmlakı ilə bağlı çatışmamazlıqlar çıxır, yeyintilər çıxır. Bir dənə məhkəmə işi yoxdur. Bu sözü dilinə gətirən bir vətəndaş, bir jurnalist. Bu məsələni dilinə gətirən kimi avtomatik buna qarşı məhkəmə iddiası qaldırır. Mən məhkəmə işi. Bunlar bilsinlər ki, mən buradan bir daha Mikail İsmailova üzümü tutub deyirəm. Bu məmurlar anlamalıdırlar ki, mətbuatla bağlı Azərbaycana qarşı beynəlxalq təşkilatlardan, mətbuatla bağlı təşkilatlardan çox böyük təpkilər var. Azərbaycan 168-ci yerdədir söz azadlığına görə. Bu, Azərbaycan üçün təhqir bir məsələdir. Azərbaycan üçün başqalarını gətirməyən bir məsələdir. Bu dəfə də bu məsələ çıxsa beynəlxalq təşkilatlara, onlar Mikail İsmailovu tanımır. Onlar bir adam tanır, İlham Əliyev, ölkənin prezidenti. Əslində, bunlar biz prezidentə sadiqik deməklə deyirlər, amma bu sadiqlik boş bir şeydir, onu görmürük. Bunlar bütün fəaliyyətlərinə prezidentin ayağının altını qazırlar. Sabah bəyanat veriləcək, prezidentə veriləcək və o bəyanata prezident cavab verəcək. Mikail İsmailov cavab verməyəcək ki. Bundan başqa, bu məhkəmə məsələsi ortaya çıxanda Mikail İsmailovun burada vəzifəyə qoyduğu adamlar Axus ictimaiyyətinə Mikail İsmailovu müdafiə etməklə bağlı müraciət elədi. Burada da məsələ qoyuldu mənim Axusudan olmamağım, yəni Kəlbəcərli olduğuma görə. Bu vətəndaş qarşıdurmasına çağırırlar. Bu hüququ biz məhkəməyə gediriksə, burada məhkəməyə verən Mikail müəllimsə, yəni mən deyiləmsə, burada müdafiə olunmaq əslində mənə lazımdır. Məhkəməyə müraciət edən Mikail müəllimdir. Axus ictimaiyyətinə müraciət olunur ki, Mikail müəllimi müdafiə edin. Bundan başqa Axus Oyan, ada baxın siz, Axus Oyan
adlı bir profil səhifəsi açıblar. Orada mənim haqqımda təhqirlər, şantajlar, ağızlarına nə gəldi yazırlar. Bu məhkəmə başlayandan sonra açılıb o səhifə. Mikail İsmailov yaxın adamlar tərəfindən açılıb. Yəni bu Mikail İsmailov nə istəyir ki, bu təhqir elətdirməklə? Mən bir dəfə bu gün mən bu hakimiyyətə müxalifətdə olmuşam. Hər zaman məndən çox bəlkə tənqid edilən yoxdur. Mən burada açıq bir söz deyirəm. Bir dəfə görməmişəm ki, İlham Əliyev kimsə hansısa mətbuatı məhkəməyə versin. Hansısa mətbuat orqanı məhkəməyə versin. Bunlar da deyir ki, biz prezidentin siyasi kursunu dəstəkləyirik, onun yolunun davamçılarıyıq. Bəlkə bunlar başqa bir prezidenti deyir. Məsəl üçün, Afrikanların prezidentinin davamçısıdırlar. Belə deyir, Şimali Koreyanın prezidentinin davamçısıdırlar. Bir orada adını yazsınlar bir dəfə ki, hansı prezident. Əgər İlham Əliyev hansısa mətbuatı veribsə məhkəməyə, Mikail müəllim, gedin bunu, davam edin, axıra qədər də gedin. Mən sizə bir məsələ deyim. Aksu rayonu çox gözəl bir rayondur. Aksu rayonu qonaqpərvər bir rayondur. Aksu sakinləri həqiqətən Azərbaycanın hər bir yerində olduğu kimi Aksu rayonunda gözəl ziyalıları var, dəyərli insanları var. Bunlar bunun bir provokasiya olduğunu dərk edirlər. Mənim Aksu ictimaiyyətində böyük hörmətim var özümə görə. İnsanların problemlərində gücüm çatan qədər yanlarında olmuşam. Onlar məni gözəl tanıyırlar. Onlar ümumiyyətlə belə deyək də bir çağırışla kiməsə qarşı durmaya gedən insanlar deyil. Aksu sakinləri vətən, dövlət, millət anlayışı olan, bunu bilən insanlardır. Qonaqpərvər cəmaatdır. Mən 13 il Kəlbəcərdə yaşamışam. Həsən Kəlbəcərdənəm. Ömrümün 30 ildə Aksuda yaşayıram. Mən Bakıya gedirəm, 3 gün artıq qalanmıram. Aksudan çıxıram, güclən qalıram. Mən düşünürəm ki, Kəlbəcərə gedəndə inşallah müraciət eləmişəm bundan bağlı prezidentə. Kəlbəcərə gedəndə mən Aksuz necə yanacağam? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.